Sizlə bir yerdə mobil oyunları sıralayacağıq. İlk oyunumuz Mobile Legends Bang Bang'dir. Mobile Legends Bang Bang çox oynamıram deyə kompüter oyunu olduğuna görə məşhur oyundur. Ona görə də onu 3-ə qoyacağam. İkinci oyunumuz nədir? Brawl Stars. Brawl Stars globalda biraz populyar olub. Ona görə də sənin yerin 5 olacaq. Roblox təbii ki də Roblox ondan da yaxşıdır. 4-ə qoyacağam Roblox. PUBG, PUBG-nin yeri 1-dir əslində, çünki PUBG çox oynayanam. Bu futbola aiddir deyə bunu bura qoyacağam, 10-a qoyacağam səni. Clash of Clash. 9-a qoyacağam səni Prodiaga. İstanbul Guys. İstanbul Guys ən sevdiyim oyunlardandır. Super oyun, həm də adamı rahatladır. Clash Royale, Clash Royale-ın yeri 8-dir. 7 ilə 2-yə görə kimə? Bilyard. Bilyard 7-yə gələcək. Görə 2 nə gələcək? Free Fire. Ayda, 2-yə Free Fire gəldi. Sıralamamız belə idi əziz izləyicilər. Xoşunuza gəldisə like atıp abunə olmayı unutmayın və zəhmət olmasa kommentariya hansı iqra oynadığınızı da yazmayı unutmayın. Bu qədər. Belə videoların gəlməsi istərsinizsə kanala abunə olun və 3 like bəs edir mənə. Həqiqə deyirəm.